Bak, değil. Mən bunu ilk dəfə efirdə deyirəm. Bu, bu karantindən əvvəlki bir sıxı yönetim oldu. Martdan may qədər. 2020'de. Payız ayıydı. Mən bilsən nə edim? Getdim, o vaxt kafeler işləyirdi. Getdim, orada da yazılıb ki, qabuyan lazımdır. Yəni, kapısının üstündə yazılıb da. Getdim, məni işe götürmədilər. Qabuyan kimi gedirdim. Məni işe götürmədilər. Can, elə bildilər ki, ələ salıram bunları. Ay ya, sən tanıdılar çərgiləndi. Hə? Tanıdılar sizi. Tanıdılar, elə bildilər ki, ələ sal. Dedim, yox, mən... Bax, anamla. Bax, anam bizə baxırsa. Allah şahididir. O vaxt xəbərlərə baxdıq. Xəbərlərdə verdilər ki, orada işçi tələb olunur. Anamla səhər-səhər durduq, getdi ora. Ki, mənim iki diplomum var axı. Mən kapirasiyanı bitirmişəm. Sonra konservatoriyanı. Dedim, indi bu konservatoriya diplomundan pul qazana bilmirəm. Heç olmasa birinci diplomumu işə salım da. Orada da məni işə götürmədi. Ay Allah. Tanıdılar ona görə. Elə bilirlər ki, elə salıram. Ay, vay.